çıkar, Tunur lan çıkar. Keçin ayakları, temiz keçin. Aldım elde, başında da ezi. Ez, başını ez. O da sizden ötüyor. Al, başını ez burada. Yakışlar, yakışlar, hiç yok. Sonra çıkart, başını ez. Polat, Polat. Sifətindən baş aşağı. Hə, işdə, işdə. Ver, ver, ver. İşdə, işdə. İşdə, işdə, işdə. İşdə, işdə, Abdullah Nurullah.